Uzaq Şərqə nəzər salaq, Çində son illər aparılan antikorrupsiya kampaniyası çərçivəsində növbəti həbslər və cəzalar ölkəyə səs salıb. Bu dəfə bir neçə sabiq yüksək vəzifəli şəxs cinayət məsuliyyətinə cəlb olunub və onlara ən ağır cəza ölüm hökmü verilib. Ətraflı məlumatı Pekindən bizimlə birbaşa bağlantıda olan xüsusi müxbirimiz Afaq Cəfərova çatdıracaq. Salam Afaq, təfərrüatları sizdə də eşitmək istəyirik. Axşamınız xeyir olsun Dilarə xanım. Dilarə xanım, bəli, son iki gündə Çində məhkəmələr sabiq məmurlar haqqında 3 edam cəzası elan edib. Bunlar sabiq ədliyyə naziri, sabiq ictimai təhlükəsizlik nazirinin mavini və Çin Komünist Partiyasının Cansu vilayəti daimi komitəsinin üzvüdür. Hər 3 sabiq məmurun edam cəzasına məhkum edilməsində əsas amil korrupsiyadır. Belə ki, məhkəmə korrupsiya əməllərində şübhəli bilinərək həbs edilmiş sabiq ədliyyə naziri və Pekinin sabiq polis rəisi Fu Jianhua haqqında 2 illik möhlətlə ölüm hökmü çıxarıb. Çinin İctimai Təhlükəsizlik, yəni Daxili İşlər Nazirinin keçmiş mavini Sun Lijun isə küllü miqdarda rüşvət almaqda, vəzifə səlahiyyətlərindən sui istifadə edərək maliyyə bazarlarını manipulyasiya etməkdə və odlu silah gəzdirməkdə təqsirli bilinib. Dövlət ittihamçıları sabiq nazir mavininin 2001-2020-ci illərdə Şanxay Meriyasında və İctimai Təhlükəsizlik Nazirliyində müxtəlif vəzifələrdə çalışarkən rüşvət müqabilində ayrı-ayrı şəxslərin biznes fəaliyyəti və işə düzəlmələri üçün qeyri-qanuni dəstək göstərməsinə dair dəlillər təqdim ediblər. Sabiq məmur bu əməllərin əvəzində 647 milyon yuan, yəni təxminən 96,28 milyon Amerika Birləşmiş Ştatları dolları rüşvət almaqda təqsirli bilinib. Çin Komünist Partiyasının Cansu vilayəti daimi komitəsinin üzvü Van Liqi isə küllü miqdarda rüşvət almaqda, cinayətkar qruplara himayədarlıq etməkdə, həmçinin sənədlərin saxtalaşdırılmasında təqsirli bilinib. O, bütün bu qanunsuz əməllərinin müqabilində təxminən 63 milyon dollar nəqd pul və ya bahalı hədiyələr əldə edib. Bu yaxınlarda isə Çinin İntizam Nəzarəti Dövlət Komissiyası ölkənin Sənaye və İnformasiya Texnologiyaları Naziri Xia Yaqin haqqında təhqiqata başlayıb, o intizam və qanunları pozmaqda şübhəli bilinir. Qeyd edeyim ki, Dilarə xanım, Si Jinping 2012-ci ildə Çin Komünist Partiyasının Mərkəzi Komitəsinin baş katibi seçildikdən sonra ölkədə korrupsiyaya qarşı geniş mübarizə elan edilib. Ötən müddətdə çox sayda yüksək rütbəli məmur, hətta iri dövlət şirkətlərinin rəhbərləri, o cümlədən universitet rektorları cinayət məsuliyyətinə cəlb olunublar. Dilarə xanım. Təşəkkür edirəm və bir daha xatırladıram ki, birbaşa Çindən xüsusi müxbirimiz Afaq Cəfərova son məlumatları bizə çatdırdı. Təşəkkür edirik.